Salam, hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Xoş gördük hər birinizi. Bəli, bu gün də sevincli günlər verilişi ilə məhz sizlərin qarşınızdayıq. Bəli, sevincli günlərin hər zaman bir səbəbkarı olur. Amma səbəbkarımızı studiyamıza dəvət etməzdən əvvəl ilk olaraq onu qeyd etmək istəyirəm ki, əgər ITV1 kanalında, doğma kanalımızda, sizi düşünən kanalımızda verilişləri canlı olaraq izləmək istəyirsinizsə, sadəcə YouTube portalından abunə olmağınız kifayət edəcək və təbii ki, verilişlərimizə hər zaman sizin yorumlarınızı da biz oxuyuruq və təbii ki, mən yenə də qeyd edim, biz tənqidlərə də açıqıq, amma o tənqidlərdə heç bir zaman qərəz axtarmayacaq. Bəli, vaxt itirmədən bugünkü günümüzün səbəbkarımızı məhz studiyamıza dəvət etmək istəyirəm. ITV1 kanalının əzizi deyərdim, dəyərli həmkarım deyərdim, cəmiyyətin psixologiyası verilişinin layihə rəhbəri və aparıcısı Möminə Şah Bələd qızını dəvət edirəm studiyamıza və xoş gəlmişsiniz Möminə xanım. İlk olaraq, təbii ki, öz adımdan, mən Rəşad Tərlanoğlu adından, ITV1 kanalının komandası adından sizi təbrik edirik, sizə can sağlığı arzu edirik. Və təbii ki, 100 yaşayasız, amma saf yaşayasız, sağlam yaşayasız və təbii ki, siz bizim əzizimizsiniz. Və buyurun, siz də dəyərli tamaşaçılarımızı salamlayın, bugün sizin dəyərli dostlarınız, gözəl musiqilər olacaq ki, hansı ki, könlümüzə, ruhumuza hitab edəcək və buyurun, tamaşaçılarımızı siz də salamlayın. Tamaşaçılarımızı xoş gördük, hər birini salamlayıram. Bizi izlədiklərinə görə əvvəlcədən öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Və sizə, Rəşad, siz demək olar ki, bizim ITV kanalının döyünən ürəyisiniz. Təşəkkür edirəm, çox sağ olun. Sizsiz bu kanalı təsəvvür etmək mümkün deyil. Sizə minnətdarlığımı bildirəm, Məlikə xanıma minnətdarlığımı bildirəm. Təşəkkür edirəm ki, mənim üçün belə bir şərait yaradıbsınız, mənim maddiyonumu belə qeyd edirsiniz. Və bura gələn bütün qonaqları, bütün müğənniləri, yəni səmimi qəlbdən öz təşəkkürümü, öz minnətdarlığımı bildirirəm. Çox sağ olun, təşəkkür edirəm. Dünyanın ən gözəlliyi məhz sizlərlə olsun və onu da qeyd edirəm ki, insanı gözəlləşdirən onun səmimiyyətidir. Siz də o səmimi xanımlardan birisiniz. Həqiqətən də o səmimiyyətiniz sizi gözəlləşdirir və ənənəni pozmuruq. Təbii ki, ITV1 kanalının təsisçisi, baş direktoru Məlikə xanım Göyçəlini dəvət edirik, öz təbriklərini söyləsin, öz xeyir duasını versin və təbii ki, onun da ürək döyüntülərini eşidəcək. Bəli, Məlikə xanım, xoş gəlmişsiniz siz də, buyurun. Çox sağ ol, Rəşad. Yenə bizim ITV kanalında nə gözəl gündür, sevincli günlər, sevincli anlar. Bəh, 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 yenə də əziz tamaşaçılar, gör sizin üçün necə də gözəl bir şənlik, möhtəşəm bir proqram olacaqdır. Bugün Rəşad, bildiyimə görə Möminə xanımın ad günüdür, doğum günüdür. Ürəkdən təbrik edirəm Möminə xanım. Günəşin şəfəqini gözündə tapdım sənin. Sübhü duman görürəm, mən səni görməyəndə. Ömrümün baharını yazında tapdım sənin, könlümü qan görürəm, mən səni görməyəndə. Bu sevda yollarında bir səfərə çıxmışam, məhəbbət səmasında şimşək olub çaxmışam, öz könül dünyama da gözünüzlə baxmışam, könlümü qan görürəm, mən səni görməyəndə. Elə hicran görürəm, mən səni görməyəndə. Nikbin olan qəlbimi yamanca bəmə saldın, cəh-cəh vuran bülbülü zilindən qəmə saldın, Məlikənin meylini ITV-də kağız qələmə saldın, elə hicran görürəm, könlümü qan görürəm, ahı fəqan görürəm səni görməyəndə. Niyə bu verişlərə vaxtı-vaxtında gəlmirsən? Qoy tamaşaçılar da bilsin, hərdən verişin vaxtı keçir. Mən səni görməyəndə dəli oluram. Olmasın belə şeylər. Bəli, müəyyən səbəblərdən deyil, bəli. Siz də mütləqba atmaqlarınızı atmalısınız. Hörmət tamaşaçılar, zəng eləyirəm, Möminə haradasan? Abalam, haradasan, verişin vaxtı da haradasan? Hörmət tamaşaçılarımız darıxır axı, verişin adını özündür və ad günündə də təbrik eləyirik.
Hörmət tamaşaçılar, bir də Məmnə xanım öz verişinə salmadı bu ad gününü, sevincli anlar. Onun verişinin adını yaxşı özüm də deyirəm, cəmiyyətin psixologiyası. Görün nə gözəl addır, görün nə gözəl bir verişdir. Siz tamaşaçılar tez-tez yazırsınız ki, cəmiyyətin psixologiyası bu həftə niyə olmadı? Məmnə xanım düz deyir, məktəbdə ağır işləri ilə, çox işləri ilə, işinin çoxluğu ilə əlaqədar olaraq müəllimədir, məsuliyyətli işdir. Bircə həftə gəlməyəndə hamınızdan yazırsınız ki, bəs cəmiyyətin psixologiyası verişi niyə olmadı? Məmnə xanım, şeir, tamaşaçıların yazılarını bəli. Nəzərə alaraq, oranı bir pariyyatka qoyub da verişin vaxtında qaçırsan bura. Bəli, təşəkkür edirik Məlikə xanım. O təbrikləriniz və o atmacalarınız içində təşəkkürümüzü bildiririk. Amma Məmnə xanım, İstərdim ki, verilişimizi yüksək bir əhval-ruhiyyə ilə başlayaq və təbii ki, bu ad günü, yüksəkliyi təbii ki, gözəl musiqi proqramları təşkil edir. Təbii ki, bəstəkar müğənni, deyərdim, qarifey sənətkarlarımızın davamçısı. Mən deyim, da nə var? Elnur Nuri. Müğənni, Elnur Nuri gəlir. Bəstəkar müğənni, Elnur Nuri. Birlikdə. Çəkmək olub işəm Gün üzünü yar bəyənmişəm Nazıl çəkmək olub işəm Rəhm eylə tezdir demişəm Halım yalvara yalvara Rəhm eylə tezdir demişəm Halım yalvara yalvara Yalvara
Bravo, eşk olsun Elnur. Buyur, təbriklərini sən də söyləyə bilərsən. Təşəkkür edirəm Rəşad sənə ilk öncə. Eyni zamanda dəyərli izləyicilərimizi hər zaman olduğu kimi salamlayırıq. Xoş gəlib, qonaqlarımız səfa gətirib. Və təbii ki, səbəbkar da bu günləri təbəssümlüdür. Ona görə ki, onun sevincli günlərindən biridir. Bəli. Hər neçə yaşına qədəm qoyursa, mübarək olsun. Onu sonda mənə deyəcək ki, neçə yaşı olur. Prosa indi söyləmir. Sən də deyərsən. Bəxş. Sənə deyərəm. WhatsApp-da yazaraq. Uzun ömür can sağlığı əsas odur. Bir insan üçün nə lazımdır həyatda? Canın sağ olması. Bəli. Yəni, bir insan ki, can ağrısı çəkirsə, onun üçün heç nə maraqlı olmaz. Əsas odur ki, can sağlığı olsun, mən onu arzu edirəm. İndi neçə il yaşayacaq, onu da Allahın özü. Bəli, sadəcə bizdən diləmək qalır. Diləməkdir, bəli. Arzusu nədirsə, arzular üçün olsun. Bəli. Həyatın ən gözəl günləri. İnşallah ona nəsib olsun. Çox sağ olun. Mübarək olsun. Biz də təbrikimizə məhəmmələyik. Bəli, təşəkkür edirik. Çox sağ ol, Elnur. Minnətdarıq o gözəl ifan için. Buyurun. Və Möminə xanım, özünüzü necə hiss edirsiniz? Bax, gözəl bir musiqi də gəldi. Sizin təəssüratlarınızı öyrənək. Sizin kimi gözəl insanların əhatəsində adam necə özünü hiss eləyir? Çox gözəl. Eşk olsun sizə. Siz doğrudan da bizim dəyərlimizsiniz. Və dəyərlimiz olaraq da qalacaqsınız. Və bugün növbəti təbrik etmək istəyən bir insan var, bir xanım var. Mən istərdim ki, onu da dəvət edim. O sizin həm can dostunuz deyərdim. Həm bizim də daimi deyərdim ki, bizim televiziyamızda, verilişlərimizdə, sizin öz verilişinizdə də dəfələrlə iştirak edib. Və çox gözəl bir insan. Deyərdim, 25 il təhsil şöbəsində müdür işləmiş. Qızıl qələm mükafatçısı, şairə, Sarıgül xanımı dəvət edirəm və o da gəlsin, öz ürək sözlərini, təbriklərini bildirsin. Buyurun, Sarıgül xanım. Əvvəla, hamımızı xoş gördük. Bu gözəl aura hər kəsə nəsib olan şeydir, mən belə başa düşürəm. Bu təsadüf taley işidir, taleyin gözəl bir gərdişidir. Bugün ad günündür, ay gözəl xanım. Qoy, əvvəlcə səni mən alqışlayım. Ürəyim yarpaq da titrəyir, valla. Düşünürəm sənə nə bağışlayım. Sən xalqa mənəvi dəstək olursan. Bunu həm duyuram, həm də görürəm. Həmin o ürəkdən qopan nəğməni bir hədiyə kimi sənə verirəm. Taleyin həmişə qoy parlaq olsun. Səni xatalardan Allah qorusun. Burada bugün iştirak eləyən bu gözəl insanları da yeri göy yaradan Allah, xatadan, bəladan qorusun. Allah sizi xoşbəxt eləsin. Hər gününüz gözəl olsun. Həyat təqvim varağıdır. Yaşayaraq biz kəsirik. Yaşanan hər təqvim varağının üstündə əsirik. Amma ömürdür bu, yaşamağa tələsirik. Kəsilən hər bir varaq xatirələr dənizidir. O xatirə damlasının hər birində, hər birimizin izidir. Gərək elə yaşayaq ki, bu mənəvi yükü elə daşıyaq ki, heç vaxt ora ləkə düşməsin. Bəli, bəli. Nə də insanlar bir-biri ilə küsüşməsin. Gözəl yaşayaq. Çox sağ olun. O Allah gözəl diləkləriniz üçün. Allah sizi qorusun. Çox şad oldum. Çox sağ olun. Və biz də şad olduq sizi bu gün sağ burada görməyinizə. Təşəkkür edin. Təşəkkür edin. Ürəyim doludur, amma burada o qədər gözəl insanlar əyləşib. Sənətkarlar, şairlər, gözəl insanlar. Bəli. Vaxtınızı çox almaq istəmirəm. Həmin o gözəl insanlar məhz Möminə Şahbələd qızıya görə gəlir. Təbii ki, onun dostlarıdır. Onun dostlarını da görürük. Deməli, Möminə xanım da özü gözəl bir insandır. Həqiqətən də bir insanın gözəlliyini, onun səmiyyətini bilmək istəyiriksə, təbii ki, onun dostlarından bizə öyrənməliyik. Ümid bir dayaqdır hər təsəlliyə. Ümidsiz insanın ömrü gödəkdir. Yaşasın, yaratsın, var olsun deyə insana həmişə ümid gərəkdir. O ümid də bizə dəstəkdir. O bizim ümidimiz, gələcəyimiz. Təşəkkür edirəm, Sarıgül xanım. Çox sağ olun, minnətdarıq. Və Möminə xanım, yenidən könlüm musiqi istəyir, yenidən gözəl ifa istəyir. Bəli, hər bir kəsin öz musiqisi var. Bəli, kitab, bəli, hədiyyəsi var Sarıgül xanımın. Bəli, buyurun. Aha. Ad günün, həmişə şad günün olsun. Səni bəlalardan Allah qorusun. Müəllifdən ən xoş arzularla. Sarıgül yanmaq.
Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Çox sağ olun Sarıgül xanım. Bəli. Yenidən musiqiyə keçid alırıq. Bəli, Möminə xanımın yaxın bir dostlarından deyərdim. Gözəl səs, gözəl ifa və hər zaman onu dəvət edəndə müstəsna bir səs deyirəm. Çox gözəl xanımlığına, sənətinə, sənətkarlığına böyük hörmət bəslədiyim hərçənd ki, 5 il idi aramızda yox idi. Həlimə, dağlar qızını dəvət edirəm öz gözəl ifasın və təbrikləri ilə birlikdə. Buyurun Həlimə xanım. Çox sağ olun Rəşad. Yenə də bizim ITV kanalımızda çox gözəl, möhtəşəm bir gözəl xanımımızın ad günüdür. Möminə xanım, ürəkdən təbrik edirəm. Can sağlığı. Bəli, onu da qeyd edim ki, Möminə xanım, bizim xanımımız Həlimə xanım, dağlar qızı artıq ITV 1 kanalında yeni bir layihə rəhbəridir. Bazar ertəsi yayımlanan musiqili Dünyan verilişinin layihə rəhbəri və aparıcısıdır. İnşallah. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Təşəkkürlər, musiqi gəlsin. Səsləyirəm qayıt gəl.
olsun. Bravo. Təbrik edirəm. Təbrik edirəm ürəkdən. Və istəmirəm siz gedəsiniz Həlimə xanım. Düzdür. İrəliləyən dəqiqələrdə bir gözəl ifadə alacağıq sizdən və istərdim ki siz də burada bizim yanımızda dayanasınız. Bizimlə birlikdə olasınız və növbəti təbriklərimizi də elə birlikdə alağın və növbəti təbrik gözəl bir insan, ziyalı bir insan, hüquqşünas, şair Bakir Həsənovu dəvət edirəm. O da sizin can dostlarınızdan biridir. Buyurun. Çox sağ olun. Mən də bütün iştirakçılar kimi hamınızla bir yerdə təbrikə qoşulurum. Möminə xanımı təbrik edirəm. Söz yox ki, əlamətlər gündür. Çox gözəl gündür. Nə yadıma düşür, deyir. Əzizim minaya dəyər, xalın minaya dəyər. Ay var bir günə dəyməz, gün var minaya dəyər. Müminə xanım həqiqətən mətindir, çox yerdə çox işləri aparır. Həm dövlət işində, həm də ki, müəyyən bu ictimai işlərdə çox fəal iştirak eləyir. Mənim nə yadıma düşür? Mənim Müminə xanımı xarakterizə eləyən belə bir şeir yadıma düşür. Düşmən qabağında bir polad kimi ortadan sınaram, əyilmərəm mən. Ölsəm də əllərdə parçalanaram, amma ayaqlara geyilmərəm mən. Qızıl gözləmərəm, şovul kimi el üçün işlərəm. Qara qul kimi, dəmir manat kimi, kağız pul kimi, yaylıqlar üzünə düyülmərəm mən. Sücayətəm, şən qoşmalar qoşaram, mahnılarla, nəğbələrlə coşaram. Bu bir parça ömrü elə yaşaram, dünyadan köçəndə söylmərəm mən. Söz yox ki, zaman keçmə keçlidir, həyat belədir, dövran belədir. Məni qınamasın qəmli görənlər, yansa daş dolar kül, deyil, həyatdır bu. Daxili büsbütün zərzibilliyin xarici bir dəstə, gül həyatdır bu. Kim haq gəzir baş vurursa dərinə, böhtan tapır ədalətin yerinə, nakəs insanlar tək bugün birinə, sabah başqasına qul həyatdır bu. Acı həqiqətlər, şirin yalanlar, susuz quyu deyər hayküy səlanlar, düşməni əlləri qabar olanlar, dostu qalaq-qalaq, pul həyatdır bu. Heç nəyi dünyada əbədi bilmə, özündən gücsüzün üstünə gəlmə, yazığın dərdinə, qəminə gülmə, səni də sındırar, bil, həyatdır bu. Öz növbəndə kef sazını çalarsan, deyir, vaxt olar ki, yarpaq kimi solarsan. Bəxtin yatsa, yerlə yeskən olarsan. Dövlətə bağlama, belə həyatdır bu. Mən vaxtınızı çoxalmaq istəmirəm. Deyiləsək sözlər çoxdur. O qədər sözlər var ki, özüm də bir cızmaqar eləmişəm. Müminə xanımın ad gününə. Aha. İndi axırda onu da özünə təqdim eləyəcəm. Ancaq ki, mənim sənət Uğur Məmməd Arazdan bir dənə şeir yadıma düşür. Söz verdim, söz adlı dəfinə verə. Bəlkə bir ölümsüz qərinə verə. Umdum nə verdi ki, küstüm nə verə, mən belə dünyanın nəyindən küsüm. Çaydı dəryasında xırsız əcdaha, gecəsi salamat çıxmaz sabaha, iti bazarında atından baha, mən belə dünyanın nəyindən küsüm. Saç yolar hay salar haydan utanmaz, ortaya vay salar vaydan utanmaz, günəşdən utanmaz, aydan utanmaz, mən belə dünyanın nəyindən küsüm. Dağ olsan tutuf da qorunda saxlar, büküb bir hörümçək torunda saxlar, 100 illik odunu qorunda saxlar, mən belə dünyanın nəyindən küsüm. Olsan öz haqqının köləsi belə, əri öz içində öləzi belə. Ondan inciyənin o beləsi belə, mən belə dünyanın nəyindən küsüm. Təşəkkür edirik, Bakir müəllim, çox sağ olun. Çox sağ olun, indi çoxdur. Bir dənə də deyim, indi bir də mən Müminə xanımın ad günü gələnlə qalacaq. Bəli, şairlər doğuna da gəlbi, ürək doğulmuş. Mən ona görə... Deyirəm, anam bəli. Olsa belə, ay anam xeyli, burada çox üzr istəyirəm, hamı analardır burada oturub. Bəli, ona görə bəli. Də ən gözəl varlıq, ən gözəl cənnət də ananın ayaqları bəli, altındadır. Hə. Bir dənə də onu deyirəm, anam olsan belə, ay anam xeyli, səndən giləyliyəm, səndən giləyli. Sən duyub düşünmək öyrətdin mənə, duyub düşünməkdən azad olaydım. Danışmaq öyrətdin sən öz körpənə, nə olaydı, anadan lal doğulaydım. Yerimək öyrətdim, tutub əlimdən. Dolaşdım aranı, dolaşdım dağı. Balana yerimək öyrədincə sən gərək öyrədəydin yıxılmamağı. Suallar yığışır beynimdə qat-qat. Suallar qorxulu, suallar yasaq. Həyatı qanana ögeydir həyat. Onu qanmayana doğmadır ancaq. Bəzən incidirlər məni qəst ilə. Səhəri hər şeyi unuduram mən. Girəvə düşəndə əlimə belə zülm edib kam almaq gəlmir əlimdən. Haradasan ay ana, bir gəl mən yenə. Bəlalı başımı qoyum dizinə, mənə nağıl danış dayansın anlar, görüm nağıldakı o qəhrəmanlar cütbaşlı dibləri nə təhər yıxır, nə təhər gizlənir, tilsimdən çıxır. Danış, danış, görüm, söylə, saadət, saadət bizlərə bəs, niyə gəlməz?
Danış, danış görüm Məlik Məhəmməd zülmətdən işığa necə çıxdı bəs? Danışma, ayana, danışma, kiri, beynimə girməyir bu əfsanələr. Divlər görmüşəm ki, nağıl divləri, onların yanında toyuğa bənzər. Nadanlar görmüşəm, başqa yer deyil. Yurdunu talay basüdə yatmış, tacirlər görmüşəm. Sim üzərə yox, maladis sözünə vətəni satmış. Danışma, ayana, danışma, kiri, beynimə girməyir bu əfsanələr. Deyir, divlər görmüşəm ki, nağıl divləri, onların yanında toyuğa bənzər. İndi də bu öz şiirimi elə bir-iki saat bundan qabaq çizmə qar eləmişəm, hələ yadımda qalmayıb. Başdan ayaq. Bəli, bəli. Bir şeirim var, dünya bir qumardır, udan ulduzan, uduzub xəyala dalana yazır. Həyatdır, əlinə keçərsə üç tuz, əlində üç altı qalana. Bəli, təşəkkür edin Sarıgül xanımdır söyləyən şeiri. Sarıgül xanım çox dedi, onda bir dənə deməyən deyəməyəli olacaq, məcbur oldum. Amma çox qısa deyim də. Qısa birini deyəcəm, bir haqqında qısa, bir dənə qısa, hə. Deyir, mərddən əsirgeyir öz sərvətini namərdə xəssə mərddir bu dünya. Məzluma zalımdır, zalıma məzlum, yaman amansızdır, sərtdir bu dünya. Hər ayın, hər günün duruf qəstində, həm zəhər, həm şərbət tutuq dəstində. Milyonlar zər atır onun üstündə, sonu görünməyən nərddir bu dünya. Ey işlə işrətdir, ay vətən oğlu, qəm ilə möhnətdir, ay vətən oğlu. Kim yələ zətdir, ay vətən oğlu, kimə başdan başa dərddir bu dünya. Nəysə, çox üzr istəyirəm, sizi yormayaq. Bir dənə indi Möminə xanımın ad gününə. Aha. Bəzi adam deyir, yaxşı gizlədir, yaxşı gizləmək nəyədir? O hamısı Möminə xanım, ancaq bunu özüm yazdığımdır da, bunu indi bir-iki saat olur, mən yazdım. Burada otura-otura biraz əhəm. İsti-isti çıxıb. Deyir, 50-cə yaşına təzəcə çatdın, yorulmaq bilmədən zəhmətə baxdın. Sevinci dostları havaya satdın, döyünür qəlbində arzu ilə ürək, qoy 50 yaşına deyək mübarək. Ömür karvan kimi keçib gedəcək, bircə əməllərin qalacaq gerçək. Ömrünün hər ili olsun mübarək, ömür yollarında ağarsın saçın, səni sevənlərlə keçsin 100 yaşın. Qalan ömrün sənin qoy bahar olsun, ürəyin hər zaman sevinclə dolsun. Sevincin bol olsun, kədərin solsun, həyat yollarında bitsin tərçiçək. Qürurla dönülsün sinəndə ürək, taleyin hökmünü dəyişmək çətin. Taleyin hökmünü dəyişmək çətin, əzabı ağırdır ilk məhəbbətin. Deyirəm, çin çıxsın, arzun, niyyətin, Bakir sözlərini söyləsin gerçək, hər yeni yaşına deyək mübarək. Çox sağ olun, Bakir müəllim. Təşəkkür edirəm. Onu da qeyd edim ki, Bakir müəllim sirri açdı. Bəli, Möminə Şahfərəd qızının 50 yaşı tamam olurmuş. Bəli, o şehirdə söylədi. Bəli. İnşallah o 50-ni biraz da günü gündən çoxaldaq və 100 yaşasın, amma sağlam yaşasın. Bir daha təbrik edirəm. Təşəkkür edirəm. O sirri açdığınız üçün də dərin təşəkkürümü bildirirəm. Bəli. Və yenidən Möminə xanım, yenidən deyirəm musiqiyə keçək. Bəli, gözəl bir insan. O da sizin verilişinizdə dəfələrlə qonaq olub və gözəl ifaçı sosial şəbəkələrdə ifaları ilə deyərdim, izləyici kütləsi rekoru qırıb hətta və onu dəvət etmək istəyirəm. Gözəl musiqili meyxana ifaçısı, deyərdim müğənni, Vüqar, təmkini dəvət edirəm öz gözəl ifası ilə birlikdə. Yadıma düşəndə məni yandıraraq eləyir peşman məhv eləyib ömrümü çürüdürdür Ah xəstəliklər aqqara zindan Məni istəyənlərin üzünü mən güldürə bilmədim həyatda bir an Zavallığımızın qədrini ey dost nə sən bilmirsən nə mən bilmişəm Saralıb soldu ətrini ey dost nə sən bilmirsən nə mən bilmişəm Zavallığımızın qədrini ey dost nə sən bilmirsən nə mən bilmişəm Saralıb soldu ətrini ey dost nə sən bilmirsən nə mən bilmişəm Həm canımın qədri bilməmişəm
etmişəm, heç nə eləmişəm mən Hər biri üzümə gülənə imanıb Ona hər sirrini söyləmişəm mən Ömrümü çox içkili eyləm Dəli məclislərə sərf eyləmişəm mən Zavallığımızın qədrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Saralıb soldu ətrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Zavallığımızın qədrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Saralıb soldu ətrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Qatara biletim olsa da gedi ki yubanmışam mən Məni qəlbən sevəni sevməmişəm Sonunda qüssə qazanmışam mən O şirin sözlərə, saxta gülüşlərə, saxta sevgiyə inanmışam mən Zavallığımızın qədrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Saralıb soldu ətrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Zavallığımızın qədrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Saralıb soldu ətrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Nələr gəlibdir, nələr gedibdir Qəm gələnlər qədər gəlibdir Gün gedənlər qədər gedibdir Sənin də ömrün hədər gedibdir Mənim də ömrüm hədər gedibdir Zavallığımızın qədrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Saralıb soldu ətrini ey dost Nə sən bilmisən, nə mən bilmişəm Zavallığımızın qədrini ey dost Nə sən bilmisən Sən nə mən bilmişəm Saralıb soldu ətrini Ey dost nə sən bilmisən Nə mən bilmişəm olsun. Təbriklərini söylə. Bu konsertdə deyil ki, ad gündür. Cəmiyyətin psixologiyası sevincli günlərdəyi və təbriklərini eşirək. Bəli, ilk növbədə izləyicilərimizi salamlayıram. Hər kəsi sizləri salamlayıram. Təşəkkür edirəm. Bizi hər kim izləyirsə, hamısını salamlayıram. Ölkəmizdə olan, ölkəmizdən kənarda olanlar. Bəli. Və keçək bugünkü günün səbəbkarın Məmnə xatıma. Təbrik edirəm, ad gününüz mübarək olsun, yeni yaşınız mübarək olsun. Həqiqətən bu veriliş kimi hər bir anınız sizin sevincli olsun. İnşallah belə də olacaq. Təşəkkür edirəm, Vüqar. Çox sağ olun, minnətdarı. Bəli, artıq biz qısa bir aramız var, ay Məmnə xanım. Biz reklamlara ayrılmalıyıq, amma reklamlardan sonra qonaqlarımız hələ gəlməkdə davam edir. Təbii ki, təbriklərini, ifalarını eşidəcəyik. Əziz tamaşaçılarımız. Qısa bir aradan sonra sevincli günlər verilişi qaldığımız yerdən davam edəcək. Reklamlar.
Hələ də toyunuzu harda edəcəyinizi düşünürsünüz? Hələ də qərar verməmisiniz? Elə isə Rast Plaza-ya gəlmədən qərar verməyin. 450 nəfərlik möhtəşəm zalımızla həm siz, həm də qonaqlarınız unudulmaz bir gün yaşayacaqlar. Şar və zər yağışı, kran çəkilişi, toyunuzu daha da rəngarəng edəcək. Gəlin maşını və məşhur müğənnilərin toyunuza dəvət olunması Rast Plaza tərəfindən hədiyə olunur. Rast Plaza, hədiyə edin subaylarınıza. Xoş gördük, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Hər həftənin cümə günü saat 16:00-da. Məktəbli həyatı verilişi, mən Nəbiyeva Humay və həmkarım. Mən Vüsal Ayazlının təqdimatında ekranlarınızın qonağı olacaq. Həm təmiz arzulu günləri, məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Salam, xoş gördük hər birinizi, əziz və hörmətli tamaşaçılar, ITV izləyiciləri. Mən sizin hər birinizi salamlayıram. Hər həftənin bazar günü saat 18:00-da mən Royal Muradlının təqdimatında Ayşıq verilişini izləməyi unutmayın. Ayşığında gönlümü verdim, Ayşığında mən səni gördüm, Ayşığında gönlümü verdim, Ayşığında. Salam, dəyərli televiziya tamaşaçılarım. Mən Ülviyyə Zülfüqarovanın təqdimatında hər həftənin bazar ertəsi saat 16:00-da zamanın tələbində görüşəcəyik. Bugünkü gündə zamanın bizdən nələr tələb etdiyini bilmək istəyirsinizsə, verilişimizi izləməyi unutmayın. Tamda zamanında gəldin, hazırdım bebeğim ben sana. Tam zamanıydı teninə dokun. Hörmətli tamaşaçılar, hər həftənin 4-cü və bazar günləri saat 16:00-da mən Gənirə Şəmmət qızın təqdimatında Qızı Səslər verilişinə baxmağı unutmayın. Hörmətli tamaşaçılar, hər həftənin bazar günü axşam saat 19:30-da mən Nizami Kəlbəcərlinin təqdimatında ITV 1 kanalında yayımlanan Keçmişdən gələcəyə verilişini izləməyi qaçırmayın. Verilişdə klassik bəstəkarlarımızın əsərləri, aşıq musiqilərimiz, muğamlarımız, folklorumuz, opera sənətimizdən nümunələr sizlərin bir daha ekranlarına gələcək və bir-birindən gözəl, çox dəyərli sənətkarlarımız canlı efirdə sizlərin görüşünə gələcək. Əziz tamaşaçılar, hər bazar saat 19:30-da verilişimizə baxmağı qaçırmayın. Sizlərə vurğunam mən bəzəyini şəfəqdə. Bəli, ITV 1 kanalının daimi izləyiciləri, istedadını göstər, bir yarışmasına artıq start verdik. Hər həftənin bazar ertəsi saat 20:30-da istedadlarınızı seçin. Bəli, bəyəndiyiniz iştirakçının adını, soyadını 055-749-6190 nömrəsinə yazıb göndərirsiniz. Unutmayın, qalibinizi sözünüz təyin edəcək.
tamaşaçılarımız, reklamlar bitti. Biz de verilişimizə qaldığımız yerdən davam edirik. Qeyd edim ki, bugünkü gün məhz sevincli günlərin səbəbkarı bizim dəyərli həmkarımız, gözəl insan, gözəl ana, gözəl müəllimə, cəmiyyətin psixologiyası verilişinin layihə rəhbəri və aparıcısı Möminə Şahbələd qızının gözəl doğum günüdür və bir daha alqışlayırıq Möminə xanım, sizə safcan arzu edirik. Bəli, Möminə xanım, bizim qonaqlarımız gəlir. Bizim qonaqlarımızın yarısı hələ yoldadır və istərdim ki, qonaqlarımızı bir-bir dəvət edək, sizi sevənlərdir. Bugün biliblər ki, məhz Möminə xanımın doğum günüdür, hər biri gəliblər, sizi təbrik etmək istəyirlər. Və bizim burada bir balaca balamız var. O, mən hər zaman onu parlayan günəşim deyə çağırıram, müraciət edirəm və Türkiyədə o yarışmada məhz birinciliyimiz qazandı. O, sizin verilişinizdə də iştirak edir. Alqışlarımızla Leyla Əliyevanı dəvət edirik. Leyla, buyur. Və Leylanın da gözəl ifasını eşidək. Gəlsin mahnı, eşidək. Şunlar gerçek olsa olsa sabah olup uyanınca her şeyin aynı kalsa beni mutlum sanmıştım bir baktım işte orada orada anladım çok yanlışım beni seviyormuş oysa onun sesi ve kendisi geri gelmiş demek sensiz diyor yaşam. Olsun. Bax, budur. Və onu da qeyd edim ki, Möminə xanım, bizim bu Leyla balamız hər zaman mənə öz diplomları ilə sevindirir və mən də söyləmişəm ki, nə zaman diplomları mənə göstərsə və təbii ki, o diplomları qazansa, mən də onu hər zaman efirlərə dəvət eləyəcəm, gözəl çıxışları olacaq və təbii ki, əlaçı olsa, o həmçinin mənə qiymətlərini də göstərir, 5 alsa, hər zaman o efirlərdə olacaq və çox sağ ol və fəxrimizdir. Türkiyədə, qardaş Türkiyədə yad bir yer deyil, orada bizim Azərbaycan bayrağımızı dalğalandırdı və ən böyük alqışlardan biri də Leyla üçün düşür. Bəli. Çox sağ ol, Leyla. Bəli, Möminə xanım, yenidən gözəl bir ifa gələcək. Yenə sizi təbrik etmək istəyən dostlarımız var, onları bir-bir dəvət etmək istəyirəm. Və təbii ki, böyük bir alqışlarla gözəl bir xanım, pozitiv bir xanım, gözəl, məlahətli səs, bəli, gülü, başçılığını dəvət edirəm, gözəl təbriklərini və ifalarını səsləndirsin.
Buyurun, hoş gelmişsiniz Gülü Hanım. Çok sağ olun. Salamlayın. Güzel. Aha. Güzel hanımı, Ümmə xanım, sizi təbrik edirəm. Uzun ömür, can sağlığı. Həyatda hər kəsə nəsib olmayan xoşbəxtlik arzulayıram sizə. Yalnız xoşbəxtlik başınızın tacı, kədər ayağınızın tozu olsun. Öpürəm, bağrıma basıram. Çox sağ olun Gülü xanım. Təşəkkür edirik və sizin də ifanız gəlsin. Thank you.
Xoş olsun Gülü xanım, təşəkkürlər o gözəl ifanız və gözəl məlahətli səsiniz üçün. Bəli. Əziz tamaşaçılarımız, Möminə xanımı təbrik etmək üçün gələn dostları bir-bir məhz bugün ətrafındadır. Möminə xanım, nə xoşbəxtlik sizə ki, bax, bu cür dəyərli dostlarınız var ətrafınızda və istərdim ki, təbrik üçün sözü ITV1 kanalının baş prodüseri, şovbiz verilişinin layihə rəhbəri və aparıcısı Əhməd Quliyevi də dəvət edin və təbii ki, onun da ürək deyincləri, ürək sözləri var. Buyur, Əhməd. Çox sağ ol, Rəşad. Hamını salamlayıram. Qonaqlarımız xoş gəliblər. Möminə xanım, sizi təbrik edirəm. Can sağlığı arzu edirəm. Həmişə belə gözəl və cavan qalasınız. Çox sağ ol. Təşəkkür edirəm. Çox sağ ol və təbii ki, sən də gedmirsən burada. Sonda biz bu tortu kəsəcəyik. Sonra bu tortu üfləyəcəyik, kəsəcəyik və mən sonra o bir otaqda bu tortla şəxsi söhbətim olacaq. Görüm onun içində nələr var, nələr yoxdur, o barədə danışacaq. O baxır özünüzü necə aparmağınızda. Bəli, gözəl bir rəqs izləyəcək. Gözəl bir bizim balaca qızımız. Deyərdim, ITV-nin bir balası da o da. ITV bir kanalının bəli, rəqqasəti. Bizim Ayşən balamız da buradadır. Ayşən, buyur, təbrik et. Sonra gözəl rəqsini nümayiş elək. Möməz, ad gününüzü təbrik edirəm, 100 yaşayın. Çox sağ ol Ayşən, təşəkkür edirəm və buyur. Tamaşaçılarımızı salamlayıram. Qardaşım, səni salamlayıram. Möminə xanımı təbrik edirəm. Sizə can sağlığı, uzun ömür arzu edirəm. Arzu edirəm ki, həyatda bütün arzularınıza çatasınız. Çox sağ ol. Təbrik edirəm. Mən də sizi öz musiqimlə təbrik eləmək istərdim. Bəli, təbii ki. Buyurun. Yaman könlümə düşmüsən.
Kimdə vardır gözəlim səndə olan cazibələr? Gəl Güllü xanım. Kimdə vardır gözəlim səndə olan cazibələr? Sağ ol ay Şəhriyar. Kimdə vardır gözəlim, səndə olan cazibələr? Sənə dünyada məgər aşıq olanda qəm elə. Öldürməyəcəksən gözəlim dünyanı, bəsdir öldürməyəcəksən ay gözəlim dünyanı, sənəm aşıq olanda bu qədər çamxəm elə. Buyur Güllü xanım. Ay can, ay can, eşk olsun. Salam baharına, yağışına qurban. Salam ay baharına, yağışına qurban. Getdi yan torpağına, ay balam daşına qurban, ay daşına qurban. Ay can, ay can. Gözünün yaşına qurban, ağlama gözünün yaşına qurban. Gəl səri bağrıma basım ay dağlan, səsinə yetməyir səsim ay dağlan. Aman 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 ay dağlan. Mən görüşəndə oğlan dedi ki, sizin şeirinizdən, bəli, sehirli nağıl tək yuxularına məni unudanda girə biləydim. Yuxudan duranda səni görmək üçün xəyala çevrilib səni görəydim. Görəydim necədir fikrin, xəyalın, görəydim haradadır fikrin, xəyalın, hansı notla köklənib də əhvalın, həzin musiqi tək çala biləydim. Girəydim yuxuda kaş otağına, çiçəklər səpərdim mən yatağına. Şirin öpücüklər gül yanağına, elə yuxundaca qala biləydim. Sənə ana laylası çala biləydim. Təşəkkür. Minnətdaram, bir musiqi alaq və istərdim ki, bir musiqi gələcək yenidən. Və təbii ki, onu da bizim Absuraynımızın getirməsidir. Gözəl səs, hətta ona qızıl səs deyərdim. Musa Bəxtiyar gəlir, o da öz gözəl səsləndirəcək. Gitmə illə sən etdin mənə zülüm. Gitmə illə sən etdin mənə zülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm. Heç zaman toxunmasın dərdini çəkdim yaman, nazını çəkmək çətin.
dərdini çəkdim yaman. Sonu bu məhəbbətin sənsiz necə olacaq? Sonu bu məhəbbətin ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm, yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm, yaşat mürəyat məni. Qatardasan dönüb durnalar gedir. Sən hansı qatardasan? Sən sevgidən doğulan şirin mahnılardasan. Sən sevgidən doğulan şirin mahnılardasan. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Dərdini çəkdim yaman, nazını çəkmək çətin. Sənsiz necə olacaq sonu bu məhəbbətin? Sənsiz necə olacaq ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm, yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm, yaşat mürəyat məni. Ya məni öldür qurtar, ya da ki yaşat məni. Sən yoxsan deyəcəm. Xoş sözlərini söylə, təbriklərini siz də söyləyə bilərsiniz. Mən də təbrik edirəm bu günün səbəbkarını, uzun ömür can sağlığı arzulayıram. Xoş günlər, Allah verdiyi ömrü xoş yaşasın inşallah. Çox sağ olun. Hamını da salamlayıram, çox sağ olun. Çox sağ olun Musa, o gözəl sözləriniz üçün. Və istərdim ki, Möminə xanım, sizə alaq, baxın, bax, bu ən gözəl yerdə. Sizin bu gözəl ürəyinizdə olan bir diləyi tutub və bu şamları üfləyəsiniz və Allahdan arzu edirik ki, hər zaman belə gözəl, səmimi, təmiz qalasınız. Bəli, buyurun, bir diləy tutun sonra ürəyinizdə. Tutmuşsunuz, o zaman neyin? Ad gününü hərə. Bəli. Və istərdim ki, bu tortu da gözəl bir formada siz kəsəsiniz. Bəli. Və təbriklər deyirik. Yüz yaşayasınız, doğrudan da gülüş hər zaman başınızın tacı olsun. Bəli, təbriklər edirik və təbii ki, istərdim ki, Məleykə xanım sizi də dəvət edəyəm yaxınlığa. Məleykə xanım və təbii ki, sizə böyük bir istəsin ki. Bəli, təbrik edirik Möminə xanım bir daha. Bəli, əziz tamaşaçılarımız, SMS-lərimiz var və istərdim ki, o SMS-lərimizi bizə təbrik oxusun, amma burada bir dənə şam hər dəqiqə yanır. Bəli, SMS-lərimizi oxusun. Bəli, Rəşad, mən də salamlayıram qonaqlarımızı. Möminə xanım, gözəl aparçımız, gözəl xanım, təbrik edirəm sizi, həqiqətən də. Çox sağ olun. Buna layiq siz, ad gününüz mübarək olsun. Bəli, bizi deməli, müxtəlif rayonlardan, bölgələrdən, xarici ölkələrdən salamlarımız var, təbriklərimiz var, istəyirəm onları sizlərə çatdırım. Gülyam Əhmədov salamları bizi, salamlayıram Möminə xanımı və ad gününüz mübarək deyirəm. Çox gözəl, əhsən. Ənsar
Türkiye'den güzel yazıp, kolay gelsin yazıp, İzmit Körfez Sultan Park'tan selamlar sizlere Ensar Usta. Hoş gördük. Mustafa Mustafa'ya selamlar bizi. Mehmet Avilgar güzel. Demek Nadire Ekberova güzel yazıb. Təbrikçilər 100 yaşa Mömnə xanım. Tatiana Avant güzel aparcımız. Mustafa aparcımız bəli. Ay maşallah yazıb. Gülya Məmmədova salam. Hamınızı salamlar Mömnə xanım da təbrik edirəm. Nazim Həbov təbrikçilər. Leyla balamız sağ ol. Öpürəm sizi. Təbrikçilər Leyla balamızı. Rəşad bəy uğurlar olsun. Bəli, Samir Mahmudov, mənim oğlum, Qaradağ rayonundan izləyirlər bizi, ailə biz deyirlər. Möminə xanımı təbrik edirlər, əm oğlunu sən də burada salamlayırıq. Bəli, YouTube səhifəmizdən də bir iki SMS vardı. Rəfal Çerpanov salamları bizi, Möminə xanımın qardaşı. Möminə xanım, bəli, təbrik edirik ad gününüzü. Belə uzun ömür, can sağ olun. Rəşad bəy, SMS-lər. Təşəkkürlər Təbriz, çox sağ ol və onu qeyd edim ki, mən sizi Təbriz bəyin adından özü təbrik etdi, bir daha təbrik edirəm. Və bütün bizi izləyən Türk dünyasına, bütün bizi hər kəs izləyir, bölgələrimizdən bizi izləyirlər, hər kəsə ateşin salamlar göndəririk və onu qeyd edim ki, bax, biz buyuq. Biz ITV1 kanalının ailəsi və sizləri salamlayırıq hər gün gözəl verilişlərlə birlikdə və istərdim ki, sonda Həlimə Dağlar qızının ifası ilə verilişimizi sonuna çataq və əziz tamaşaçılarımız. Biz gedirik ki, gələn həftə yenidən sizin qarşınıza gələk və gözəl musiqi proqramları və gözəl verilişlərlə birlikdə. Sağ olun, sağlıqla qalın. Haştarxana gedən gəl-